Dedim sonam üşma çeşmin gölündən, qurtulmarıq sən rəqibin felindən, yeni çıxıt o ustadın əlindən. Daha insanlara nə qədər də ustadlıq olsa bilələrində yeri qalmıddı. Əm qızının qaşlarına əl gəzdirələr. Yeni çıxıt o ustadın əlindən, bənzir üşşəcəli ayə qaşların. Amma dalı bəndi. Mən yarın eylə quluyam boynumda toq et, bahar olan deyi artar bülbülün zoq et. Ağlamı eylə bürüyüddü hüsnüyün şoq et, ama salmır eylə üstümüzə saya qarışlar et. Ağlamı eylə bürüyüd cemalın şoq et, salmır eylə üstümüzə saya qaşlarını yaralın dərdin. Mən yarın quluyam boynumda toq et, bahar olanda artar bülbülün zoq et, ağlamı bürüyüd dürsünün şoq et. Qızın qaşın demirdi, am qızının qaşın demirdi, Allah'ın qudrətini deyirdi. Ağlamı bürüyüddü, amma mənə də bir nəzər eləcəkən, məni Şah Abbasın əlindən utarcınan. Ağlamı bürüyüd hüsnün şoqu, salmır üstümüzə saya qaşların. Abbas əslən bu ağlamda deyildi. Abbası doğrasaydılar da Abbas bilməzdi. Fəqət fikri, zikri Allah'ın qudrətinin yanındaydı. Dalı bəndim belə dedi. Kalın eyle bədircanlı bir kalın qadət, ləblərin eyle qənd eyle mənim tək adət. Abbasam eyle olmazdım şaha iltica, gətdi məni ilticaya qarışlar. Abbasam eyle yormazdım şaha ilticat, caddi eyle mən iltidaya qaşlarını yaralın derdi. Bir xalın bəzircandır, bir xalın qavcət, ləblərin qənd eyle mənim tək alcət. Abbasam olmazdım şaha iltica, gətdi məni ilticaya qaşların. Şah Abbas istəndi, dedi bir dənə qızın qaşından ötür mən adam hesablamsan. Abbas heç dedim bu aləmdə deyildi, dedi bəli. Dedi qızın qaşı olmasaydı mən adam hesablamazdı, dedi yox.